2020-ci il dövlətçilik tariximizə zəfər ili kimi yazıldı. Rəşadətli ordumuz işğalçı Ermənistan üzərində möhtəşəm qələbə qazandı, xalqımızın 30 illik yurt həsrətinə son qoyuldu. Azərbaycan xalqı ona görə də fəxr eləməli xalqdır ki, hər zaman son damla qanına qədər vətəninin müdafiəsində durmağa daim hazırdır. İstər qadınlı, istər kişili. Şükür Allaha ki, rayonlarımız, torpaqlarımız hamısı işğaldan azad olunubdur. Qarabağımızın bütün dilbər yurşələrində, bütün işğaldan azad olunmuş rayonlarında Azərbaycan bayraqları dalğalanır və ordumuz bu dəqiqədə rəşadətlə o torpaqları qoruyurlar. Bizim təhsil aldığımız gündən etibarən bizə aşılanan vətənpərvərlik, mənəvi psixoloji keyfiyyətlər, döyüş hazırlıqları, bunların hamısı bariz bir nümunə idi ki, Azərbaycan ordusu öz işğal altında olan torpaqlarını işğaldan azad etməli idi. 44 gün ərzində xalqımızı qələbə xəbərləri ilə sevindirən silahlı qüvvələrimiz bir an belə dayanmadan irəliləyərək şəhər və kəndlərimizi düşmən tapdağından azad edirdi. Belə məntəqələrdən biri də Xocavənd rayonunun Hadrut qəsəbəsi oldu. ...2020-ci il oktyabrın 7-sindən Azərbaycan ordusu Cənub cəhbəsində irəliləyərək düşmənin gözləmədiyi istiqamətdə Hadruda yönəldi. Hadrudun azad edilməsi böyük ölçüdə müharibənin taleyini həll edən əməliyyatı idi. Çünki məhz Hadrudu azad edəndən sonra Azərbaycan ordusunun xüsusi təyinatlıları həmin istiqamətdən Şuşaya doğru irəliləməyə başladı. İlk döyüş rayonum olubdu Alxanlı, Qərvənd, Merdinli istiqamətlərində. Sonradan döyüş fəaliyyətimiz dəyişdirilərək Qubadlı istiqamətində döyüş fəaliyyətlərimizi həyata keçirmişik. Sonradan isə yenidən taktiki gedişlərlə Xocavənd rayon istiqamətində, Hadrut istiqamətində əsasən və sonradan isə Topxana, Daşaltı, Şuşa istiqamətlərində döyüş fəaliyyətlərində iştirak etmişəm. 44 günlük vətən müharibəsində Füzuli Alxanlı istiqamətindən döyüşlərə qoşuldum. Mən özüm müddətdən artıq həqiqə hərbi xidmət olmuşam, kəşfiyyatçı snayper olmuşam. Düşmənin birinci eşelonu keçəndən sonra dərk elədik ki, biz öz torpaqlarımızdayıq. Əlimizdə olan bacarıqların hamısının nəyi var, hamısını qoyduq ortalığa. Füzulidən ta Şuşaya kimi Daşaltı, Sığınaq, Tux, bunlar da döyüşərək torpaqlarımızı işğaldan azad elədik. Amma düşmən Şuşaya hücumun bu istiqamətdən olacağını heç ağlına da gətirməmişdi və onlar hücumu iki istiqamətdən, Laçın dəhlizindən və Qırmızı Bazar istiqamətindən gözləyirdi. Mən canlı bir şəkildə o birinci Qarabağ müharibəsinin döyüşlərini yaşadım. Baxmayaraq ki, körpəydik və bunların hamısını anbağın gözümüzün önündə
döyüş fəaliyyətləri həyata keçirilirdi və biz olduq. Və atam da hərbiçi şəhid oldu, hərbiçi idi. Belə desək ki, bizlə ara məsafəsini götürsək, əsasən də qüvvələr geri çəkildiyi zaman Nərgiz təpə istiqamətində Atamgil həmin o istiqamətdə döyüşürdülər və 92-ci il oktyabrın ikisində atamın şəhid olduğunu mən 100-150 metr məsafədən belə deyərəm ki, öz gözlərimlə görmüşəm. 92-ci ilin Xocavənd rayonu ermənilərə qarşı mübarizədə iştirak eləmişəm. 92-ci ilin dekabr, yanvar ayında Əmrəllər kəndinin üstündəki yüksəkli ermənilərin orada yerləşdiyi yüksəklərdə ermənilərin orada çıxarılması əməliyyatında iştirak eləmişəm. 92-ci ilin avqust ayının 16-sından 17-sindən keçən gecələrdə həmin döyüşlərdə iştirak eləmişəm. Oktyabrın 9-unda Azərbaycan ordusu qəsəbə yaxınlığında yerləşən strateji əhəmiyyətli kəndləri və yüksəklikləri nəzarət altına aldılar. Əməliyyatın sonrakı gedişində Hadrut ətrafındakı yüksəkliklər də azad edildi və çox gərgin döyüşlərdən sonra qəsəbə tamamilə Azərbaycan ordusunun nəzarətinə keçdi. Azərbaycan Silahlı Qüvvələri 15 oktyabrda Hadrutu tamamilə düşmənlə təmizlədilər. İkinci Qarabağ müharibəsi, 44 günlük vətən müharibəsində 300-ə yaxın tək döyüşçü, məsələ Xocavənddə 300-ə yaxın döyüşçümüz birbaşa döyüş fəaliyyətlərində iştirak etmiş və hal-hazırda da xidmətlərini davam etdirirlər. Sevindiriz haldır ki, Azərbaycan ordusu 44 günlük müharibədə daha müzəffər oldu. Bu günləri torpaqlarımız işğaldan azaddı. Nə gözəl xoşbəxtçilikdir. Biz o babalarımızın qisasını aldıq qanımızla, canımızla. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə acilən şəfa versin. Hadrut azad edildikdən sonra irəliyən Azərbaycan əskəri digər şəhər və kəndlərimiz kimi Xocavəndin də bir neçə yaşayış məntəqəsini işğaldan azad etdi. Lakin 2020-ci il noyabrın 10-unda hərbi əməliyyatlar dayandırıldı. Nəticə olaraq Xocavənd rayonuna və bir neçə yaşayış məntəqəsinə Rus sülhməramlıları nəzarət etməyə başladılar. Amma ermənilər dinç dayanmırdılar. Müxtəlif vaxtlarda təxribatlar törədərək öz mənfur xislətlərini göstərirdilər. Bütün bu təxribatlardan səbir kasası dolan Azərbaycan 2023-cü il sentyabrın 19-unda 23 saatlıq lokal xarakterli antiterror tədbirlərinə başlayaraq ərazi bütövlüyümüzü tamamilə bərpa etdi. Bugün Azad Hadrutun küçələrində irəliyən zaman bu torpaqlar uğrunda canından keçən şəhidlərimizi, sağlamlığını itirən qazilərimizi böyük hörmət və ehtiramla anırıq. Qətiyyətlə demək olar ki, onların qanı bahasına azad edilən bu torpaqlara bir daha düşmən ayağı dəyməyəcək. Birinci Qarabağ müharibəsi zamanı çox şəhidlərimiz oldu, çox şəhidlər verdik, çox əziyyət çəkdik. Şükürlər olsun ki, 44 günlük müharibədə bizim qisasımız alındı, o şəhidlərin ruhu şaddır. O cümlədən bizim məcburi köçkünlər gələcək ümidlə baxır. Bilir ki, torpaq azaddır, şükürlər olsun dövlətimiz də necə lazımdır, onları evlə, hər bir sahədə təmin edəcəkdir. Yəni, ona görə də mən çox fəxir edirəm, qürur duyuram ki, ərazi bütövlüyümüz bərpa olunur, ərazi bütövlüyümüz tamdır. Dağ başında qartal var! Ayağında qandal var. Ayağında qandal var.
44 gün ərzində Azərbaycan əskəri, Azərbaycan zabiti vətənimizin hər qarşı uğrunda qəhrəmancasına döyüşdü. Hər yaşayış məntəqəsinin, strateji yüksəliyin azad edilməsi üçün mükəmməl hücum planlarını reallaşdırdı. Vətən müharibəsinin gedişində strateji əhəmiyyət kəsb edən Füzuli əməliyyatı ilə qədim yaşayış məskənimiz işğaldan azad olundu. Azərbaycanın yüksəkli bayrağı qaldırıldı. Füzuli yeganə rayonlardan biridir ki, Azərbaycan ordusunun 3 böyük qələbəsi məhz Füzuli torpağından başlayıb. Vətən müharibəsində də Füzuli cəmaatı və mülkü cəmaat da demək olar ki, ordu ilə bərabər idi, ordu ilə bahəm idi. 92-93-cü illərdə atamın özü döyüşüb. İndi hal-hazırda mən də atamın yolunu getmişəm. 2020-ci ilin sentyabrın 27-sində 2-ci Qarabağ müharibəsində başlayaraq mənim özüm tank taborunda xidmət eləmişəm. Uşaq vaxt çıxmışdım, əslində bilmirdim hansı kənddir, təxmini bir dənə birinci bildim ki, hücum kənd orazdəndir. Ondan sonra aldıqca kənd uçuq dağlar, uçuq evlər gördükcə, keçdikcə deyirəm, bəlkə elə bu bizim öz kəndimiz, bəlkə elə bu kəndimizi özüm, azad edilməsində özüm iştirak eləmişəm. Təxmini evdən soruşmuşdum ki, bizim kənd nedir? Yəni deyirlər, yanında göl var, nə bilim, balaca bir bulaq var. İndi hər göl gördükcə, bulaq gördükcə deyirəm, bəlkə bizim öz kəndimizdir, yəni bəlkə öz kəndimdə döyüşmüşəm. Atam da rəhmətə getmişdi, deyirəm bəlkə mən bu kəndin azad olma xəbərini, evdəkilərə çatdırsam, evdəkilərin belə deyim, əhval ruhiyyəsini bəlkə daha da artırardım. Azərbaycan ordusunun peşəkarlığı və rəşadəti qarşısında duruş gətirə bilməyən düşmən Füzuli uğrunda döyüşlərin son mərhələsində silahını atıb qaçdı. Füzuli əməliyyatı zamanı Ermənistan ordusunun xeyli canlı qüvvəsi və texnikası məhv edildi. Biz Füzuli rayonu istiqamətində, Seyid Əhmədli istiqamətində, Abdurrahmanlı istiqamətində döyüşə girəndə bizim haradasa düşmənin bir neçə dodunu, döyüş texnikasını və qıratını toxunu vurulandan sonra bizə əmir gəldi ki, düşmənin sağ istiqamətində, sağ üç istiqamətində düşmənin dodu var. Biz o dodları vurandan sonra düşmənin bir neçə dodunu və hər hansı bir 7-8 kameranı vurandan sonra biz feyraq irəlilədik. Füzulidən başladı, Füzuli, Hadru, Taxtu, Xocavənd, ora kimi getdi. Müharibənin axırıncı günü yaralandım. Mən yaralandan sonra, 2 saatdən sonra müharibə qutardım. Xatırladaq ki, Füzuli rayonu 1993-cü il avqustun 23-də Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilmişdi. Ermənilər işğal müddətində Füzuli şəhərini, rayonun kəndlərini dağıdıb, dini, tarixi, mədəni abidələrə, qəbristanlıqlara, eləcə də təbiətə qarşı vandallıq əməlləri törədiblər. Bizim kənddə könüllü döyüşən uşaqlar var idi. Mənim əmim Abbasov Kamil Heydaroğlu şəhiddi. O da birinci Qarabağ müharibəsində iştirak edibdi, şəhid oldu. O vaxtda silah sursatımız az oldu, amma döyüşkən oğlanlar çox idi. Təqdim olunan kadrlar 1993-cü ilin avqustunda işğal olunmuş Füzuli rayonunun yaşayış məntəqələrində lent alınıb. Bu həmin vaxtlar idi ki, düşmən işğal zonasını genişləndirməyə çalışırdı. O vaxtki Dağlıq Qarabağın inzibati sərhədlərindən sonra Füzuli rayonu işğala məruz qalan 6-cı rayon idi. Füzulinin işğalı ilə erməni tərəfi ilk növbədə regionla bağlı şərtlərini diktə etmək istəyirdi.
rayonun Cəbrayıl, Xocavəndlə birlikdə Ağzabədi və Beyləqan rayonları ilə həmsərhəd olması növbəti strateji planlar üçün əsas verirdi və erməni tərəf üçün bu planlar demək olar ki, hazır idi. Buna görə də 1993-cü ilin avqust ayında rayona qarşı intensiv hücumlar gözlənilən idi. Füzuli rayonu strateji cəhətdən ermənilər üçün ən əhəmiyyətli bir rayon idi. Ona görə ki, onların ən əsas istəyi o idi ki, Füzuli rayonu işğal olunsun və Füzuli rayonu işğal olunandan sonra Füzulidən geridə qalan rayonlar, yəni Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın bu rayonlar istər-istəməz mühasirədə qalacaqlar və istər-istəməz onlar öz torpaqlarını tərk edəcəklər. Ona görə də Füzuli rayonunda çox ağır döyüşlər getdi. 4 yaşım vardı 1-ci Qarabağ müharibəsində. Yəni o Qarabağ müharibəsinin o nəsə deyim acısını hələ də ürəyimdən silib ata bilmirəm. Niyə mənada deyirəm? Atam da döyüşçü idi, atam müharibədə idi. Mənim qardaşım, bacım, anam tək qalmışdı. Yəni anam yadıma gəlir, yəni yuxu kimi də olsa yadıma gəlir ki, anam bir əlində qardaşı, bir əlində qardaşım, bir əlində mən, kürəyində də bacım. Gedirdik belə, hamı məsələn kənddən çıxır deyək ki, bu istiqamətə gedirsə, biz bu istiqamətə gəlirdik ki, anam hər maşını saxladırdı, atamı soruşurdu, görsün haradadır. Yəni o əzablarla gəlmişik çöldə, gecəni çöllərdə yatmağımız yadıma gəlir. Arazın təsəvvür edəmsə kənarları idi, nəyisə yadıma gəlir, yəni siz ax idi, onun kənarında belə yatmışdı. Yəni o dövründən dəni, yəni sonra çadır düşə gələr, getdi orada yaşadı, elədik. O çətinliklər, o qədər əzab əziyyətlər xalqı sındırmadı. Əksinə o vətənpərvərlik ruhunu, yəni döyüşkənlik ruhunu biraz da artırdı. 1993-cü il noyabrın 2-sində Azərbaycan televiziyası və radiosu ilə xalqımıza məşhur müraciətində Ulu Öndər Heydər Əliyev qarşıdakı əsas vəzifələri göstərdi. Ulu Öndər həmin tarixi müraciəti ilə Azərbaycan xalqını, eləcə də Azərbaycan əskərinin mübarizliyi ruhunu və döyüş əzmini özünə qaytara bildi. 1993-cü ilin dekabrın sonu və 1994-cü ilin yanvarın əvvəlində ordumuzun əks hücumu nəticəsində Füzulinin 22 kəndi, Oradiz qəsəbəsi, o cümlədən Cəbrayılın Cocuq Mərzanlı kəndi işğaldan azad edildi. Azərbaycan ordusu 93-cü ildə Ulu Öndərin hakimiyyətə qayıtmasından sonra formalaşmağa başladı. Çünki orduda vahid komandanlıq təşkil olundu, ixtisaslı zabitlər orduya cəlb olundu və demək olar ki, ordu yavaş-yavaş formalaşmağa başladı. Və bu da öz sözünü 94-cü ildə, 94-cü ilin yanvar ayında Horadiz əməliyyatında özünü göstərdi, öz sözünü dedi ordu. 1994-cü ilin yanvarında azad olunan Horadiz qəsəbəsi bugün şəhərlərimizdən heç də geri qalmır. Günü-gündən çiçəklənir və inkişaf edir. Əminik ki, Horadiz kimi azad Füzulimiz də tam bərpa olunacaq və insanlarımız öz yurt yerlərində xoşbəxt yaşayacaqlar. Rəşadətli ordumuz düşməni diz söktürərək torpaqlarımızı işğaldan azad etdi. İndi böyük qürur hissi ilə bu möhtəşəm qələbənin sevincini yaşayırıq.